piyada səkilərinin zəbt olunması məsələsi. Dəfələrlə gündəmə gələn mövzudur bu. Birinci problem deyil bu. Elə bəzən elə tikirlər olur ki, səkinin qarşısını kəsir insanlar, yolunu uzadırlar, daha əziyyətli yolla getməyə məcbur olurlar. Mürvət müxtəlif dövlət qurumlarına da müraciət edib. Yenə həmişəki kimi hərə yükü öz üzərindən atır, deyir mənlik deyil, mənlik deyil. Arada qalan əziyyəti çəkən də yenə piyadalardır, vətəndaşlardır. Baxaq görək kimlikdir. Şəhərin əksər yerlərində piyada səkiləri müxtəlif formalarda zəbt olunur və vətəndaş da məcbur qalır, avtomobil yolu ilə hərəkət edir. Yol hərəkəti haqqında qanunda, avtomobil yolları haqqında qanunda belə bir ifadə var ki, yollarda bütün hərəkət iştirakçılarının təhlükəsi və fasiləsiz hərəkət təmin olunmalıdır. Yol hərəkətinin də ən çox sayılı iştirakçıları piyadalardır. Piyadalar nəqliyyat vasitələrindən də çoxdurlar, hətta nəqliyyat vasitələrindəki sərnişinlərdən də çoxdurlar. Ona görə də birinci növbədə piyadaların təhlükəsi təmin olunmalıdır. Sən bax piyada səkisdən gəlirdin, orada bax narahat oldu sənə. Yol bağlıydı. O çoxdandır, oca mən çoxdan, elə 10 ildir. Piyadalar həm də yol hərəkətinin ən zəif iştirakçıları, ən həssas, ən müdafiəyə ehtiyacı olan iştirakçılardır. Çünki onlar hətta velosipeddə vurur, xəsarət yetirir, nə bilim, motosikletdə. Avtomobillər də kim bilirsiniz, daha piyada üçün ən böyük təhlükədir. Şəhərimizdə, ümumiyyətlə, yaşayış məntəqələrində normal yaşayış mühitini təmin eləmək üçün piyadalar üçün əlverişli, rahat hərəkət şəraiti olmalıdır. Piyada səkilərini təkcə müxtəlif obyektlər zəbt etmir, həm də müəyyən tikillər var ki, bu formada qabağı çıxmaqla piyada səkisində hərəkəti məhdudlaşdırır. Piyada səkisindən gedirsiniz də, hərəkət edirsiniz. Gəlin, gəlin, gedək, bir yerdə gedək. Mən buradan keçirəcəm. Niyə keçirsiniz buradan? Buradan maş, bəli, bəli, bitir. Və siz də məcbursuz oradan gedəsiniz? Bəli, keçirəm oradan. Peki, elə bağlamaq olarmı piyada səkisində? Bağlanmasaydı daha yaxşı olardı. Hə. Olar ki, elədir. Siz buradan gedərdiniz də. Bəli. Və məcbur olub ora qalxmaz. Bəli, bəli, elədir. Səkinin zəbt olunması, səkidə hansısa bir maneələrin yaradılması, piyadanın məcbur edir ki, yolun hərəkət hissəsində hərəkət eləsin. Piyadanın da yolun hərəkət hissəsində olması istənilən an onun həyatı üçün təhlükədir. Buna qarşını əlaqədar dövlət qurumları almalıdırlar. Burada dövlət yol polisinin də səlahiyyətləri var. Burada Bakı Nəqliyyat Agentliyinin səlahiyyətləri var. Bakı Nəqliyyat Agentliyindən bu məsələ ilə bağlı nəzarətin Bakı Şəhər İcra Hakimiyyətində olduğu bildirildi. Adı çəkilən qurumdansa piyada səkilərinə nəzarətin onlarda yox, yerli rayon icra hakimiyyətlərində olduğu qeyd edildi. Sonuncularsa bununla bağlı danışmaq istəmədilər və beləcə piyada səkilərini zəbt edənlərə kimin dur deyəcəyi məlum olmadı. Məlum olmayan həm də səkisi zəbt olunan və avtomobil yolu ilə getməyə məcbur olan piyadanın sonrakı taleyidir.